besser yazıp çab internet yedi. Gramı 4 manatdır. Yetersen, sen o vibesen, sen yetersen. Sağ pulsuz kullandıkça. Vadı atır baş üstüne. Baş üstüne. Kız deli nedir? Baş üstüne. Başlamayacağız. Canından gelen her 3% indirim. Yani matımda. Ay, yadımdan çıxdı. Bir şey gətirəcəydim. Allah, bura çox sıxıcıdır da Allah. Hə də mahnı qoymalı. Sıxılma. Cənəmə biri orada, işdə ora sıxıcıdır. Nədər ki? Daxşam yadın sonu, yaxşıyam. Gətirəcəyini mi? Prosto evdən tələsi çıxartdı. Birdə gəl işte, orada nə işte, afsiyant işte. Et şaşdı oran təsən, yox. Artısın, var. Nə hər kəsən düz deyirəm, nə? Səs gəlmir. Sənin telefonundan da hamı eşidir, bir dənə sən eşitmirsən. Ünvan haradır. Ünvan, qızlar yataqxanasını keçirsən, keçən kimi Sultan Marşidə çatmamış yolun sağ tərəfində. Binanın altı, dəftər kitabxana, dəftər satılan yerindən elə bir üzvə üzdü. Adı yoxdur, adı qoyulacaq, prosto hələ tam hər şey hazır deyil. Başqa nəsə yaxşı bir şey, iş verək, nə iş olar ki orada? Etiket ay bile çok pis yorgunum da uşaqlar. Etiket olmuştu. Sana gəlim. Dəlaşıq. Yəni ki, bax, uşaqlar, indi bura yazan qı... Nəysə, demirəm.
Sabah şeydi, sen hazırlaş, sabah senden görüşeceğim. Bu işsin daşlı, atdan ürəyim. At da, at da. Bu səhvimdə gəlir səs. Az onu niyə atsan? Zarın səhifəsidir. Əl sözünü işlətməyin. Qurban olum işlətməyin. Yaxşı görsənmisiniz? Öyrəşməsin. Adə. Atmaq istəyirsən ataq. Gələcəm düzəldəriz. Ay Zarif, gedin da, siz gedin, axşam mən gətirəcəm hədiyəsini. Ham indi verəcək, yox, axşam gətirəcəm mən özüm. Belə alındıra bilmirəm. Vaxtım yoxdur.